Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimi ilə əlaqədar Goranboy rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində çalışırlar. Bundan başqa rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində vətəndaşlarla mütəmadi olaraq maarifləndirici söhbətlər apararaq mümkün qədər evdə qalmağı tövsiyə edirlər. Yaşı 65-dən yuxarı olan şəxslər müəyyən edildiyi isə polislər vətəndaşı evinə qədər müşahidə edərək bir daha evden çıkmamak barədə xəbərdarlıq edirlər. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın qərarından Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin əmr göstərişi qərarlarının tələblərinə uyğun olaraq Goranboy rayon inzibati ərazisinin giriş-çıxış yollarında Goranboy rayon polis şöbəsinin aidiyyatı əməkdaşlarından ibarət polis postları yaradılmışdır. Xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq xidmətə cəlb olunmuş əməkdaşlar rayon polis şöbəsinin rəis tərəfindən təlimatlandırılmış və onlara xüsusi tapşırıqlar verilmişdir. Görülən bu tədbirlərlə bağlı vətəndaşlara bildirilib ki, məqsəd onların sağlamlığının qorunması və virusun törədə biləcəyi digər fəsadların qarşısının alınmasıdır. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Goranboy.